Hüquq mühafizə orqanları arasında ən çox şikayətlər məhkəmələrin çıxartdığı qərarlarla bağlıdır. Bunu Milli Məclisin iclasında deputat Siyavuş Novruzov deyib. Məhkəmə qərarını çıxardır, sənədin verir və vətəndaş qalır, məhkəmə qərarını icra etmir. İcraçı icra etmir. Min cür bəhanə gətirir. Biz məhkəmələrə elə bir səlahiyyət verməliyik ki, buna nəzarət eləsin və müddət qoysun ki, 3 günə, 5 günə, 1 aya, 1 ilə bu icra olunsun. Bu icra olunmayandan sonra bu gərək bir dənə də məsələ qaldıraq ki, icranın yerinə yetirilməsi ilə əlaqədir. Və bir şeyi də mən hesab edirəm ki, biz buna son qoymalı. Ötür-ötür prosesində. Məhkəmə, ilkin məhkəmə olur, qərar qəbul edir, gedir apellyasiya məhkəməsində, apellyasiya məhkəməsindən gedir ailə məhkəməyə, ailə məhkəmə təsdiq edir və və yaxud da təsdiq eləmir, geri qaytarır bir də ibtidai istintaqa, bir də ilkin məhkəmə. Və bir də proses başlayır. Elə proseslər var ki, 5 ildir davam edir, 3 ildir davam edir. Və tutalım ki, bir məhkəmənin qəbul etdiyi qərarı digər məhkəmə ləğv edirsə, həminki məhkəmənin ya qəbul edən hakimin əmək haqqısından tutulmalıdır. Və yaxud da ki, hansısa cəza mexanizmi tətbiq olunmalıdır, sən düzgün niyə qərar qəbul edin? Qərarı qəbul edir, verir, göndərir apellyasiya məhkəməsi. Apellyasiya məhkəməsi qərar qəbul edir, ləğv edir onun qərarınca, düzgün qəbul olunmur. Vətəndaşın burada günahı nədir? Deputat bildirib ki, bu qərarların 90% prosesin düzgün aparılmadığına görə qəbul edilib.